Ramazan ayının ilk günü Hiraqlılar için o kadar da asan olmayıb. IŞİD silahlı birləşməsinin silahı bu ay yerə qoyacağını düşünənlər yanılıblar. IŞİD nəinki silahı bırakır, əksinə yoluna keçən qoca və uşaq bilmədən öldürür. Və əslində bununla da bu silahlı birləşmə İslamdan çox uzaq olduğunu ortaya qoymuş olur. İraqda hökumət qüvvələri dünən silahlardan təmizlədiyi Tigrit şəhərinə nəzarəti yenidən itirib. Hərbiçilərin İraq Şam İslam Dövlətinin silahları tərəfindən Tigritdən 25 kilometr cənubda yerləşən Cila şəhərinə doğru sıxışdırıldığı bildirilir. Lakin hökumət qüvvələri Tigritə nəzarəti yenidən əl almağa çalışır. IŞİD silahları ilə qızğın döyüşlərdə tank, zirehli texnika və aviasiya cəlb edilib. İraq ordusu hava zərbələrini gücləndirmək məqsədi ilə Rusiyadan Sukhoi tipli 5 işlenmiş qırıcı təyyarədə satın alıb. Hazırda özünü İraq Şam İslam Dövləti adlandıran silahlılar paytaxt Bağdadın 50-60 kilometrliyində mövqe tutublar. Gərginliyi yatırmaq məqsədilə Şiyə dini lideri Ayatullah Əl-Sistani ölkədə yeni hökumətin formalaşdırılmasına çağırış edib.